بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين Değerli, kıymetli kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamdü senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine, kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, xeyir duası, bereketi olsun. Əziz qardaşlar, həmd olsun uca Allaha bizləri gözəl, xeyirli məclisdə cəm edib topladı. Həqiqətən də elm məclisləri Allah yanında ən üstün, ən fəzilətli, ən xeyirli məclislərdir. Allah Rasulu Muhammed sallallahu aleyhi ve sellem elm məclislərini bu dünyadakı cənnət bağçaları adlandırır. Əgər cənnət bağçalarının yanından keçsəniz, oradan faydalanın, buyurur. Səhabələr sual verir, ya Rasulallah, nədir cənnət bağçaları? Allah Rasulu Muhammed sallallahu aleyhi ve sellem deyir ki, elm məclisləri, Allah xatırlanan, uca Allahın ayələri, Rasul sallallahu aleyhi ve sellemin hədisləri, İslam dinindən danışılan məclislər, bu dünyadakı cənnət bağçalarıdır. Elm məclisləri Allahın mələklərinin gəlib iştirak etdiyi məclislərdir. Allah Rasulu Muhammed sallallahu aleyhi ve sellem deyir ki, Allahın yer üzərində gəzən, səyahət edən mələkləri vardır. Onlar axtarırlar ki, görək bu gün harda məclis var, harda dərs var. Elə ki, gəlib məclisi, dərsi tapırlar, oturub iştirak edirlər özləri, digər qardaşlarını da çağırırlar ki, gəlin, bu gün filanca yerdə dərs var. Orada oturub iştirak edirlər. Mələklər yer üzərində elm məclislərindən savayı heç bir məclisə getmirlər. Ancaq zikir məclislərinə gəlirlər. Elm məclisləri İştirak edənlərin günahlarının bağışlanıb əff olunduğu məclislərdir. Allah subhanahu ve teala mələklərin yanında deyir ki, şahid olun, mən onları bağışlayıb əff etdim. Mələklərdən biri sual verir, ya Rabbi, orada biri var, başqa bir niyyət üçün gəlmişdi, elm öyrənmək, təhsil almaq üçün yox. Kimisə gözləyirdi, yolu oradan keçirdi. Allah Teala deyir ki, şahid olun, mən onu da bağışladım. Ona görə ki, elm məclislərinə gəlib gedib iştirak edən insanlar elə insanlardır ki, onlar ilə oturub duran bədbəxt olmaz, xoşbəxt olar. Elm məclisləri uca Allahın orada iştirak edənlər ilə səma əhlinin yanında övünüb, iftihar edib fəxr etdiyi məclislərdir. Muaviyyə radiyallahu anhuna rəvayət olunan hədisdə, günlərin bir günü Peyğəmbər sallallahu aleyhi və sələm məscidə daxil olur. Görür ki, sahabələr əyləşiblər. Onlara sual verir. Nə üçün əyləşmişsiniz? Oturmaqda, toplanmaqda məqsəd nədir? Sahabələr deyir, ya Rasulallah, əyləşmişik ki, Allahı zikr eləyək, Allahın bizə vermiş olduğu İslam nimətini xatırlayaq, öyrənək, Allaha həmd eləyək. Allah Rasulü sallallahu aleyhi ve sellem onlara deyir, sizə and verirəm Allaha, bunun üçün əyləşmişsiniz? Sahabələr deyirlər ki, bəli ya Rasulallah, bunun üçün əyləşmişik. Allahı zikr eləyək, İslam nimətinə görə, iman nimətinə görə Allaha həmd eləyək. Bu vaxt Allah Rasulü sallallahu aleyhi ve sellem deyir, Allaha and olsun ki, mən sizi ittiham etmək üçün and istirmirdim. Cəbrail gəlib mənə xəbər verdi ki, Allah Taala sizlər ilə səma əhlinin yanında övünüb fəxr elədi. Səma əhlinin yanında övünüb
fəxr elədi. Elm məclisləri insan üçün cənnətə gedən yolları asanlaşdırır. Cənnətə gedən yollar İslam, iman, namaz qılmaq, oruz tutmaq, sədəqə vermək, həcc etmək, ümrə etmək, dua etmək, Allaha zikr etmək, Allah yolunda cihad asanlaşdırır. Elm məclisləri mələklərin, iştirak edənlərin ayaqlarının altına qanadların razılıq əlaməti olaraq sərdiyi məclislərdir. Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem deyir ki, mələklər elm öyrənmək üçün çıxan şəxsin ayağının altına qanadların razılıq əlaməti olaraq sərirlər. Mələklər, demir bir mələk, mələklər qanadların sərirlər, bir qanad yox, qanadların razılıq əlaməti olaraq. Yəni, istəməyərək yox, əmr olunublar deyə yox, könüllü razılıq əlaməti olaraq sərirlər. Bizlər də Allah subhanət halə həmd etməliyik ki, Allah talə bizi bu cür gözəl xeyirli mənsə cəm edib toplayıb. Məhərrəm ayı, dəyərli qardaşlarım, Allahın ayı məhərrəm ayı. Hicri qəməri ayların birincisidir. Allah subhanəhu və teala 12 ay içərisindən məhərrəm ayını seçib, onu Allahın ayı adlandırıb. Allah Teala istədiyini yaradır, istədiyini seçir, üstün fəzilətli edir. Və rabbuka yəxluqu mə yəşəu və yaxtar. Sənin Rəbbin istədiyini yaradır, istədiyini üstün fəzilətli edir. Allah Teala məclisləri yaradıb, onlara fəzilət verib, ən üstün, ən fəziləti elm məclislərin edib. Allah Teala günləri yaradıb, onlara fəzilətlər verib, ən əzəmətli, ən üstün günlər Zilhiccə ayının ilk 10 gününü edib. Allah Teala gecələri yaradıb, onlara fəzilət verib, ən üstün, ən əzəmətli Ramazan ayının son 10 gecələrini edib. Allah Teala həftənin günlərini yaradıb, onlara fəzilət verib, ən üstün, ən əzəmətli həftənin günü cümə günü seçib. Allah Teala da ayları yaradıb, onlara həftələr, günlər verib, ən üstün, ən əzəmətli Muharrəm ayını edib. Şəhrullahil Muharrəm. Allahın ayı, Məhərrəm ayı. Dəyərli cəmaat, Allah Teala məxluqatı yaradıb, insanları xəlq edib. Onların arasında ən üstün, ən fəzilətli peyğəmbərləri edib. Məhz bugün xatırlatma etmək istədiyim mövzu xeyirli insanlar haqqındadır. Kimlərdir xeyirli insanlar? Allah Teala bütün bəni Adəmi hörmətli eləyib. Və ləqəd kərram nə bəni Adəm? Biz Adəm övladın hörmətli etdik. Ləqəd xaləqnəl insənə fi əhsəni təqvim. Biz insanı ən gözəl biçimdə yaratdıq. Amma o Adəm övladı içərisindən xeyirli olanlar var. Digərlərindən üstün fəzilətli olanlar var. Məhz bugün onlar haqqında bir neçəsini qısa dəlilləri ilə xatırlayacağım. Ən birinci peyğəmbərlər. Şübhəsiz ki, Allahın yaratdıqları arasında ən üstün peyğəmbərlərdir. Allah Teala onlar haqqında buyurur, İnnəhum kənu yusəri'unə fil xayrati və yəd'unənə rəğəbən və rəhəbə və kənu lənə xaşi'in. Həqiqətən də onlar yaxşı işlər görməklə bir-birləri ilə yarışarlar, bizə qorxu və ümidlə dua edərlər. Onlar bizə itayətkər bəndələrdir. Ən üstün Allah subhanət hala peyğəmbərləri yaradıb. Onların arasında isə ən fəzilətli 5 peyğəmbəri edib ulul azm adlandırıb. Vasbir kəmə sabərə ulul azmi minə rusul. Əzm sahibi olan peyğəmbərlərin səbir etdiyi kimi sən də səbir et. Onlar Nuh aleyhissələm 950 il dəvət aparıb. Musa aleyhissələm Allah Teala onunla danışıb. İbrahim aleyhissələm Allah Teala onu Xəlilim adlandırır. Onun zürriyyətindən peyğəmbərlər gəlib. İsa aleyhissələm Allah subhanəhu və teala ona ol deməsi ilə yaranıb, özündən ona bir ruh üfürüb, Muhammed sallallahu aleyhi və səlləm. Muhammed sallallahu aleyhi və səlləm
bütün bu fəzilətləri özündə daşıyan peyğəmbərdir. Ən çox istizabət edən ümmət onun ümmətidir. Allah Taala onunla danışıb, Kəlimullahdır. Allah Taalanın xalilidir, Xalilullahdır. Bütün hamı bu fəzilətlər onda cəm olub. Peyğəmbərlərdən sonra gəlir Muhammed sallallahu aleyhi ve sellemin səhabələri. Peyğəmbərlərdən sonra ən fəzilətli, ən üstün insanlar Muhammed sallallahu aleyhi ve sellemin səhabələridir. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur: "Hayrun nasi qarni, thumma'llezina yal'unhum, thumma'llezina yal'unhum." İnsanların ən xeyirlisi mənim əsrimdə yaşamış insanlardır. Sonra onların ardınca gələnlər, tabiunlar, sonra onların ardınca gələn ətba'u tabiunlar, səhabələr. Allah Taala onlardan razıdır, onlar da Allahdan razıdırlar. Səhabələr, Allah Subhanahu ve Taala onları yaratmamışdan neçə min il qabaq Tövratda və İncildə tərifləyib onları mədh edir. Onları dünyaya gətirməmişdən min illər qabaq. Tövrat Musa aleyhisselama nazil olan kitab idi. Allah Taala orada səhabələri tərifləyir. İncil İsa aleyhisselama nazil olan kitab idi. Allah Taala səhabələri orada tərifləyir. Dəlil Fəth surəsinin sonuncu ayəsi. Muhammedur Resulullah vəl-ləzina ma'ahu əşiddəu aləl-kuffari ruhamau beynəhum ilə axirəl ayə. Bu ayədə Allah Taala səhabələri həm Tövratda tərifləyir, həm İncildə tərifləyir. Dəlil də Qurani Kərimin Fəth surəsi sonuncu ayə. Səhabələr, Allah Taala onlara Məkkənin fəthindən də qabaq İslamı qəbul etmişlərə, Məkkənin fəthindən də sonra İslamı qəbul etmişlərə cənnət söz verib. O səhabələr ki, yaxşı işlər görməkdə onların ardınca gedənlərə Allah Taala ağacları altından çaylar axan, içində əbədi qalacaqları cənnət bağları, Allah Taala onlardan razıdır, onlar da Allahdan razıdır, hazırlayın. Səhabələrdən sonra gəlir, dəyərli qardaşlarım, insanlara xeyir öyrədən müəllimlər. Qurani Kərim, Allahın dinin öyrədən alimlər, müəllimlər. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, Xayrukum mən teallemel Qur'anə və alleməhu. Sizin ən xeyirliniz, Qur'anı öyrənən və onu başqalarına öyrədən şəxsdir. Qur'anı özü öyrənir, başqalarına öyrədir. İnsanlar içərisində ondan xeyirli heç kim yoxdur. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem deyir ki, həqiqətən də Allah özü, onun mələkləri, səma əhli, yer əhli, dənizdəki balıqlar, yuvasındakı qarışqalar, İnsanlara xeyir öyrədən müəllimlər üçün Allaha dua eləyib, Allahdan bağışlanma istəyib, salavat deyirlər. Bu əzəmət insanlar içərisində ancaq bu şəxslərə verilib. İnsanlara elm öyrədən, haqqı çatdıran, onlara xeyir işləri görməyə tövsiyə edən, pis işlərdən çəkindirən, Qur'anı və sünnəni öyrədən, İnnəmə yaxşallaha min ibadihil uləmə. Allah Taala Xəbər verir ki, bəndələri arasından nəinki xeyirli, hətta ən təqvallarda alimlərdir. Alimlərdən sonra gəlir əxlaqı ən gözəl olan insanlar. İnsanlar içərisindən ən xeyirli, ən üstün şəxslər əxlaqı ən gözəl olanlardır. Allah Resulü sallallahu aleyhi və sələm buyurur ki, Xiyarikum əhsənikum əxlaqın. Sizin ən xeyirliniz əxlaqı ən gözəl olanınızdır. Əxlaqın ən gözəl olması ən birinci aləmlərə Rəbbi olan Allahla əxlaqlı olmaq. Yəni Allaha ibadət edib ona heç bir şey və heç nəyə şərik qoşmamaq. Ancaq Allaha ibadət etmək, Allaha dua edib ondan istəmək, Allaha təvəkkül aparmaq, namazları, bütün ibadətləri Allaha etmək, Allahdan qeyri kiməsə bunları yönləndirmək. O əxlaqlı insandır. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə tabiçilikdə əxlaq. Onun sünnəsi ilə əməl edib, onunla gələn dinə heç bir yenilik gətirməmək, xəbər verdiklərin təsdiqləmək, əmr etdiklərində itaat etmək, Allaha onunla gələn şəriətlə ibadət etmək, onun söyləmiş olduğu nəinki sözünü bir hədisin yalan sayıb inkar etməmək. Və sonra gəlir insanlar ilə əxlaqlı olmaq. Əxlaq
insanlar ilə gülər üzlü olmaqdır. Əxlaq kiməsə əsəbləşib qəzəblənməməkdir. Əxlaq səninlə necə rəftar olunmağını istəyirsənsə, sən də insanlar ilə o şəkildə rəftar et. Əxlaq budur. Dəyərli qardaşlarım, sonra gəlir borcun ən şəkildə, gözəl şəkildə qaytaran şəxslər, xeyirli şəxslərdir onlar. Borcu ən gözəl şəkildə qaytaran şəxslər. Məsələn, mən Məmməddən 1000 manat borc almışam. Məmməd, sentyabrın 10-u sənin borcunu qaytaracam. Əgər mən əhdimə vəfalı olub sentyabrın 10-u Məmmədin borcunu qaytarsam, mən xeyirli insan sayılıram. Çünki Peyğəmbər s.ə.v. sizin ən xeyirliniz borcun gözəl şəkildə qaytarandır. Bu da gözəl şəkildə qaytarmaqdan sayılır. Mən əgər imkanım olub sentyabrın 10-undan qabaq Məmmədin borcun 1000 manatını qaytarsam, mən xeyirli insan sayılıram. Çünki borcu gözəl şəkildə qaytarmaq sayılır. Mən sentyabrın 10-u Məmmədin 1000 manatını qaytaranda əgər üstünə özümdən könüllü olaraq heç bir təzyiq, heç bir dirəniş altında qalmadan 100 manat qoysam, bu gözəl şəkildə borc qaytarmaq sayılır. Məmməd mənə demir, mənə qaytaranda 100 manat üstünə qoyub qaytararsan. Mənim özümdən gəlir. Könüllü 1100 verirəm, ollam xeyirli insanlardan. Sizin ən xeyirliniz borcun gözəl şəkildə qaytarandır. Dəyərli qardaşlarım, xeyirli insanlar özündən xeyir gözlənən, şərrindən ehtiyatlı olan insanlardır. Elə bir insandır ki, hamı ondan xeyir gözləyir. Hamı da arxayındır ki, ondan heç kimə zərər, şər, fitnə dəyməyəcək. Ətədrunə mən xayrukum min şərrikum. Siz bilirsinizmi xeyriniz hansıdır, şərriniz hansıdır? Səhabələr deyir, ya Rasulallah, Allah və Rasulu daha yaxşı bilər. Peyğəmbər s.ə.v. deyir ki, sizin ən xeyirliniz mən yurcə xayruhu və yu'mən şərruhu. Ondan ancaq xeyir gözlənilir, xeyir umulur. Arxayınsan ki, bundan heç kimə şər, zərər, xata gəlməyəcək. Şərrinizi isə o kəsdi ki, ondan xeyir gəlməyəcək. Bu 100%. Amma heç kim şərrindən də əmin amanlıqda deyil. Haçansa sənin başına ondan şər, zərər dəyə bilər, Allah subhanət hala bizi bu haldan qorusun. Ona görə xeyirli insanlar hamının xeyir gözlədiyi insanlardır. Xeyirli insanlar ailəsi ilə xeyirli olan şəxslərdir. Ailəsi ilə. Yəni ata, ana, bacı, qardaş, zövcələri, övladları xeyirli olub onlarla gözəl şəkildə rəftar edən. Ha belə salamlaşanda ən gözəl şəkildə onlarla salamlaşmaq, əxlaqı, ədəbi ən gözəl onlara göstərmək, onlara vaxt ayırmaq və onların Allahın sənin üzərində haqqı olan, sonra da onların sənin üzərində haqqı olan nəfəqələrin ödəyib vermək. Xeyirli insan cəmaata yemək yedirdib su içizdirən və salamlaşmağa əməl edən insanlardır. Səhabə gəlir, sual verir, ya Rasulallah, hansı müsəlmansılıq daha xeyirlidir? Peyğəmbər s.ə.v. deyir ki, yemək yedizdirən, cəmaata yemək yedirdir, su içizdirir, onları yeməyə qonaq edir, evinə dəvət edir, bir də tanıdığına və tanımadığına salam verən şəxs. Salamlaşır. Dilində daima insanlarla salamlaşmaq var. Əssəlamu aleykum. Səlamu aleykum və rəhmətullah, səlamu aleykum və rəhmətullahi və bərəkət, 30 savab yazır Allah-u Teala. Və cəmaatla salamlaşır, onların da salamını alır, o şəxs xeyirli insandır. Sonra dəyərli qardaşlarım, xeyirli insan ömrü uzun olub, əməli gözəl olan insanlardır. Allah Rasulü sallallahu aleyhi və sələm deyir ki, xeyirli insan ömrü uzun olub, əməli gözəl olan insandır. Şərli insan isə ömrü uzundur, amma əməlləri pisdir, gözəl deyir. Xeyirli insan insanlara faydası olan insandır. Cəmaata xeyri deyən, cəmaata faydası deyən, bacardığında nə gücü çatır, istər dini, istər dünyəvi, o insan xeyirli insandır. Xeyirli insan, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, qonşuları ilə xeyirli olan insandır. Qonşuları ilə xeyirli olan insan xeyirli insandır. Allah subhanət hala deyir ki, hanı mənim qonşularım? Mələklər deyirlər, ya Rabbi, kimsə sənə qonşuluq etməyə layiq olarmı? Allah Teala deyir ki, öz qonşusu ilə və öz oturub durduğu dostları ilə xeyirli olan insanlar mənim qonşularımdır. Allah Teala onları o dərəcə, o əzəmətə qaldırıb. Dəyərli qardaşlarım, xeyirli insan dili doğru olub, qəlbi yumşaq, mülayim olan insandır.
Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, xayrun nəsi zül qalbil məxmum və lisəni saduq. Səhabələrdir, ya Rasulallah, və lisəni saduq başa düşdük. Yəni, danışanda düz danışır, yalan danışmır. Nə qayrasan, yalan danışmır. Lehinə də, əleyhinə də, xeyrinə də, zərərinə də yalan danışmır. Və doğru danışan şəxs Allah yanında ən üstün olandır, hətta öz əleyhinə olsa belə. Ya Rasulallah, doğru danışanı bildik, bəs təmiz qəlbli kimdir? Bu söz məşhurdur, qəlbim təmizdir, qəlbim təmizdir. Görə qəlbi təmiz insan kimdir? Peyğəmbər s.ə.v. deyir ki, o qəlb ki, Allahdan qorxur, Allahı sevir, içində kiməsə qarşı paxıllıq, həsəd, kibir yoxdur. O qəlb təmiz qəlbdir. O qəlb təmiz qəlbdir və bu qəlbi daşıyan insan da xeyirli insandır. Amma kiminki qəlbi bunların əksin daşıyırsa, o qəlb ölüb, bu bədən də o qəlbin məzarlığıdır, qəbirsanlığıdır. O qəlb ölüb, Allah qorusun. Və bu bədən də o qəlbin bastırıldığı məzardır. Dəyərli qardaşlarım, xeyirli insan səhvdə dayananda namazda cəmaata əzab, əziyyət verib sıxışdırmayan insandır. Səhvdə mülayim dayanmaq, orta yolu tutmaq, həddi aşıb kimisə əzab, əziyyət verməmək, səhlənkar olub, heç kimdən də birləşməmək. Hər ikisində də xeyir yoxdur. Orta yolu tutmaq. Allah Rasulü sallallahu aleyhi və səlləmin cərgədə dayanmağı öyrətdiyi kimi. Sizin üçün ən xeyirli cərgə qabaq cərgələrdir. Ey kişilər, ey qadınlar, sizin üçün isə arxa cərgə. Cərgədə dayananda topuqlarınızı və çiyinlərinizi birləşdirin. Düz və tam dayanın. Səhvlərin düzlüyü namazın kamilliyindəndir. Şeytana aradan keçmək üçün yer qoymayın. Bilin ki, əgər cərgələriniz aralı-aralı olsa, qəlbləriniz də aralı düşəcək. Qəlbləriniz də aralı düşəcək, buyurur Allah Subhanahu və Teala Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmin dili ilə. Əz qardaşlarım, Allah Subhanahu Teala bizləri bu xeyirli ayında, bu xeyirli günündə, bu xeyirli məclisində xeyirli insanlardan etsin. Allah Subhanahu və Teala bizləri ilk öncə özümüzə xeyri dəyən, sonra başqalarına xeyri dəyən insanlardan etsin. Allah Subhanahu və Teala bizləri, ömrümüzü onun sevdiyi və razı qaldığı işlərlə, əməllərlə, sözlərlə, hərəkətlərlə, qulaq asmaqlarla, baxmaqlarla keçirsin. Həqiqətən də aqil, ağıllı adam bu gün papağın qabağına qoyub fikirləşən, axirəti üçün hazırlaşan adamdır. Amma zəif, amma aciz adam necə gəldi yaşayır, nə tər gəldi hərəkət edir, sonra deyir ki, ya Rabbi məni cənnətinə qoy. Allah Teala bizləri ağıllı, xeyirli insanlardan etsin. Allah Subhanahu Teala bu məclisi təşkil edən, əziyyəti olan bütün qardaşlardan razı olsun. Allah Teala bizləri bu məclisdən qalxarkən günahları bağışlanmış halda qalsın. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi. وسلم تسليما كثيرا إلى يوم الدين.